Bir gün yox, amma çox həkimlərə getmişik biz. Halsızlıq olurdu, ayaqlarımda şiş olurdu. Bütün həkimləri gəzirdik demək olar ki. Axırda bir dəfə bir həkimə getdi, o mənə məsləhət elədi ki, sən qaraciyərin yoxlanmalıdır. Uzi elədilər, sonra bir həftədən sonra getdi analizin cavabını götürməyə, uzinin cavabını götürməyə. Dedi ki, səndə virus var. Bəs göndərdi başqa yerə, nə bilim, neçə klinikalarda olduq, yoxlandıq. Bu mənlə gezirdi, mənə bildirmirdi amma xəstəliyimi. Bir neçə həkimlərdə olduq. Elə bir ki, dəqiq bizə qaraciyərin sirrozun deyən olmamışdı. Şəkər həkimi bizə yalnız Rəhilə xanımın bir dənə qandan analiz verməyini xahiş elədi və sizə son sözü deyəcəm dedi. İki gündən sonra bizə yanında oldum və dedi ki, bu yalnız qaraciyər sirrozudur. Sirrozun da yalnız bir əlacı var ki, mütləq qaraciyər dəyişilməlidir.